Salam dostlar, bugün sizlərə bir şey dedim, çaşdım. Artıq yəni ikinci həftədə artıq video gəlmir. Yəni biz seçmək istəyirəm, alınmır. Xatırlanan əvvəlki bir başa düşən üzrə Need for Speed-imiz var idi. Need for Speed-in mən çox çalışdım çəkməyə video, alamadım Need for Speed-dən. Çünki mən oyun açılana qədər çox yeni saxlatdım, açılana qədər. Mən yaş nə qədər harca videomuz 10 dəqiqə olur. 10 dəqiqə video çox tez yüklənir. Və telefonumda həqiqətən də problem bir olmaq olur. Amma onun əvəzinə yaxşı benim video çəkmişəm. Çalışacağım çəkim. Və artıq Make More-dan tanışım sizə gələcək. Onun Make More tanışıb gələcək və artıq 6 bazar video qola gələcək. Yəni biz sizə məsələn, yəni mən Hot Wheels maşınlarımı sizə tanıtacağam. Və bir də fikirləşmişdim nə video qoydu. Bir Hot Wheels idi. Bir Smash Road idi. Onu çəkəcəm 6-cı gündə. Bir də oyun yanıma düşsün deyəcəm. Yəni bu qədər idi. Yəni çalışdım video gəlsin. Yəni kanalımdan xahiş edirəm, kanalıma abunə değilsiniz, abunə olun və like da atmağı unutmayın. İndi isə məndən bu qədər idi. Sağ olun, salamat qalın. Hər zaman abunə qalın.